Nazir bildirib ki, Avropa Birliyi ilə Gömrük İttifaqında iştirak bizi ticarət sazişləri barədə rəsmi danışıqların aparılması və ya imzalanmasından saxlamamalıdır. Bununla belə o, yeni ticarət sazişlərinin Brexit'in həyata keçirilməsi dövrü bitənədək qüvvəyə minməyəcəyini bildirib. Nazirin sözlərinə görə, Böyük Britaniya son 40 il ərzində ilk dəfə yeni saziş imzalamaq imkanı əldə edib. Qeyd edək ki, ölkə 1398-ci ilin 9 fərvərdində Avropa Birliyini tərk edəcək. Britaniyanın qurumdan çıxması ilə bağlı sazişin şərtlərinin həyata keçirilməsi üçün keçid dövrü barədə razılaşmanın fərvərdinin sonuna dək əldə olunacağı gözlənilir.